Selam dostlar, Fotoklub verilişinde hoş gördük sizi. Bugün bu mekanda olmamız hiç de tesadüfü değil. Biz Azerbaycan Film Kino Stüdyosu'ndayız. Fotoklub verilişinin bu sayında sizi uzun iller kinoda fotoğraf kimi çalışan bir şahsla tanış edeceğiz. Uşaklıktan kinoya olan vurgunluğu 1961 yılda onu bu senede getirip. Kino stüdyoda fotoğraf kömekçisi kimi faaliyete başlayıp. Кинода фотограф кими ilk işi ise Эльдар Гулеевин «Biri vardı, biri yoktu» диплом фильмі олуп. Daha sonra milli kinomuzda birçok görkemli rejissörlarla çalışıp. Bu Pervez Gulyev'dir. Hoş gördük sizi. Biz fotoklub verilişini əsasən gənclərimiz üçün hazırlayırıq. Bu fotoqrafiya sənətini ilk addımını atan gənclər üçün və çalışırıq ki, bizim verilişimiz vasitəsilə gənclərimiz fotoqraflar, peşəkar fotoqrafları yaxından tanısınlar və bilsinlər ki, bizim ölkəmizdə kifayət qədər peşəkar foto ustalar var. Niyə məhz siz fotoqraf olmaq istədiniz? Mən uşaqlıqdan çox sevmişəm bu işi. Mənim evdə də fotolaboratoriyam olub, fotoyla məşğul olmuşam, kinoyu çox sevmişəm. Mən uşaq vaxtından kinoya vurğun olmuşam. Mənim yadımdadır, mənim 12 yaşım var idi, 11 yaşım var idi. Əjdər İbrahimov bir məhləli iki oğlanı çəkirdi içəri şəhərdə. Mən gecələr qaçırdım oraya, gecə siyonkalar olurdu səhərəcə. Səhərə yaxın gəlirdim evə. Takışdı, mən cəlb eləyirdi kino. Ona görə də, deməli, mən kinostudiyaya 61-ci ildən gəldim. Mənə də, Allah rəhmət eləsin, Cəfər Cəbarlının oğlu Aydın gətirdi kinostudiyaya. Onda kinostudiyaya Domsovetin yanında idi, üzbəyüz, köynə kinostudiya. Direktor da Məhərrəm Kəzimov Aşunlu idi. Gəldi, məni düzəltdi kinostudiyaya, laborant, foto çıxı. Hər o 61-ci ildən elə laborant işləyə, gəldim, mən bu yaşa çatdım. İndi mənim 65 yaşım var, 45 ildə, 46-cı il stajım gedir. Kinoda işləyirəm, kinoya ömrümün yarısından çoxun kinoya sərf eləmişim. Təsadüf döyür. Pərvizəlim, bir çox fotoqraflar rəssamlıqdan bu sənətə gəlirlər. Ona görə ki, fotoqrafiya rəssamlığın bir qoludur. Foto işi ilə məşğul oldun, gəlir rəssamlığı da bacarasan, rəssamlığı da biləsən. Ona görə ki, sən kadr seçəndə, mizansenanı, peyzajı, hamısını öz gözlərinlə görməmsən, rəssamlığın da olmalıdır. Mən oxumuşam Əzim Əzimzadə məktəbində, rəssamlıqda. Onda görkəmli rəssam Eyyub Hüseynov idi oranın direktori. Takışdı, məndə rəssamlıq da var. Ona görə də foto mənə cəlb eləyib. Kinoya bu qədər bağlı olan insanın kinooperator olmaq ürəyindən keçib? Siz bilirsiniz, mən sizə bir dənə söz deyim. O fotoqraf özü hələ operator kimi işçidir. Film çəkiləndə, fotoqrafda operatorun bütün günü yanında olur. Operator nə çəkir? Fotoqrafda o kadrları reklam üçün çəkir. Takışdı, hələ mənim də işim hələ operator kimi işdir. Ona görə çox meylim olmayıb operatorluq eləməyə. Mən fotoqrafiyanı seçmişəm. Fotoqrafiya ilə də bugün günəcəyini işləyirəm. Sınaqlarında ən çox iri planlardan istifadə olunur. Hər insanın özünün fərdi sifət çizgiləri var. Siz onların, demək olar ki, portretlərini çəkirsiniz. Portret çəkmək çətindir yoxsa sən? Bilirsiniz, portret çəkmək çətindir. Çətindir. Birinci nə üçün? O portreti çəkmək üçün gəri sən işığı yaxşı biləsən, yaxşı işıq qura biləsən. Hər aktorun sifəti cürbəcürdür. Var qadın sifəti, var kişi sifəti. Biz
çəkəndə foto provaları, deməli, həmişə işıq axtarırıq ki, bu işığı ələ quraq ki, bu insanın obrazına düşə bilsin. Ona görə çətindir. Çətindir portret çəkmək. Ən fotoqrafiyada ən çətini hələ portretdir. Portreti bacarmaq lazımdır. Onu çox adam bacarmır. Foto çəkməyə nə var ki? Gedirsən, götürsən aparatı, çəkirsən. Amma krupni plan, portret çox çətindir. Çox çətindir. Onu mükəmməl gərək işığı yaxşı biləsən. Film başlayır foto sınaqdan. Aktorlar gəlirlər qrimdə, deməli, kostyumda. Bax, oturun burada, bizim fotoqraf indi hələ bir foto proba aparır. Deməli, fotoqraf hər aktorun öz sifətinə uyğun mimikaların, jestlərin tutmalıdır ki, o aktorun obrazı həmin filmdəki obraza uyğun gəlsin. Deməli, siz o tərəfə baxın, o kameranın tərəfinə baxın. Mən işığı qurum. Balaca gülüş, təbəssüm. Ay, sağ ol. Baxın bura. Bələ. Pərviz mənim, siz mənim sifətimdə mülayim bir obraz yaratdınız. Yəni, işıqları elə qurdunuz və məni elə oturtdunuz, elə səmtdən çəkdiniz ki, həzin bir mülayim bir obraz yaratdınız. Müxtəlif aktorlar gəlir. Hər aktorun da bir obrazı var. Məsələn, qəddar olur, həddindən artıq bir qəddar, ciddi və yaxud qəmgin, sevinç. Və bu ifadələri aktorların üzündə yaratmaq üçün siz hansı işıqlardan istifadə edirsiniz və iş üslubunuz necə olur? Aktorun obrazını yaratmaq üçün aktorun özündən çox şey asılıdır. O obrazı yaratsın, onun qrimi olmalıdır, onun kostümü olmalıdır. O rejissor foto çəkiliş gedəndə aktordan rejissor da yanımızda olur. Tələb eləyir ki, o obrazı girsin, o həmin filmdəki obrazı yaratsın. Biz də baxırıq kameraya, gözləyirik. Haçan o mimikası, onun o gülüşü, ya onun o hissli vaxtı və o momentləri tuturuq, yaradırıq o foto şəkili. Siz bilirsiniz, böyüklərlə işləmək hasandır. Amma uşaq filmində işləmək çətindir. Rəhmətli Şamil Mahmudbekov Şərikli Çörək filmini çəkəndə biz getdik uşaq axtarmağa. Çox uşaqları axtardıq, çox məktəblərə getdik, çox axtarış oldu. Bir yüzə yaxın uşaqların şəkilini çəkdik. Onların içindən bir dənə geroyumuzu seçdik, o da Kamran idi, o filmdə əsas baş rolu oynayan. O təzə-təzə gələndə bir az özünü çox həyəcanlı idi. O ilə danışmaq, onu dilə getirmək, onu başa salmaq bir az uşaqlarla çətindir. Amma sonra o ələ uyğunlaşdı ki bu filmə, ələ özünü aparırdı ki, ələ obrazı yaradırdı ki, rejissor Şamil Mahmudbekov da heyran olmuşdu onu, yaratdığı obrazı. O, çox böyük etik əhəmiyyətli və ictimai məzmunlu əsərlər yaratmağa nail olmuşdur. Şostakoviçin yeni əsərləri onun yorulmadan yaradıcılık aktarışları apardığını, daima yeni bədii söz və obrazlara can attığını göstərir. Thank you.
Pərviz müəllim, hər fotoqrafın özünün öz iş üslubu var və ona hansı bir fotoaparatla işləmək daha əlverişlidir. Siz film sınavlarında daha çox hansı markalı fotoaparatlardan istifadə edirsiniz? Burada pavilyonda foto sınavları keçirdəndə biz həmişə bu aparatla işləmişik. Bu aparat da nemetik aparatdır, Pentagon. Onun obyektivi televiktdir, 180-dır. Krup iri planlar istifadə olunur. Həmişə bu ilə çəkmişik bütün sınavları. Kinoda fotoqraf kimi çalışmaq istəyən gənclər sizə müraciət edir? Qabaqları müraciət çox eləyirdilər. Hələ mənim öz işçilərim, fotoqraflarım hamısı buradan başlayıblar foto işin. Sonra yavaş-yavaş öyrənib gedib filmlərdə işləyiblər. Olublar profesional fotoqraf. Çox, çox olub. Bir 5-6 nəfər hələ mənim öz tələbələrim olub ki, bütün filmlərdə işləyiblər onlar fotoqraf. Qabaqlar çox müraciət edirdilər, amma indi biraz həvəs azalıb. Pərviz müəllim, kinoda çəkdiyiniz fotolardan sərgi keçirtmək ürəyinizdən keçib? Sərgi olur, sərgi çox olur. İndi bizim o karifi rejissorların o günlərin keçirdəndə biz sərgi edirik. Hansı filmlərdə işləyiblər, hansı kadrları sərgi edirik. Mənim şəxsi sərgim olub kinoteatr Arazıda bir dəfə. Mən filmlərdən bütün o nə qədər filmdə işləmişəm, o kadrları orada sərgidə nümayiş elətdirmişəm. Mən bir 40-a yaxın filmdə işləmişəm. Ən sevimli işiniz? Ən sevimli işim necə mən deyə bilirəm? Mənim hələ bütün filmlər hamısı sevimlidir mənə. Mən hər filmdə çalışmışam ki, mənim kadrlarım çox belə dinamikli olsun. Hələ bütün nə çəkdiyim kadrlar var, hamısı mənə sevimlidir. Pərviz müəllim, peşəkar fotoqraf olmaq üçün ən vacib amil nədir? Ən vacib amil istedad, zövq və böyük həvəs. Böyük həvəs. Çox sağ olun. Biz də sizə çoxlu yaradıcılıq uğurları arzu edirik və maraqlı söhbətə görə sizə təşəkkür edirik. Çox sağ olun. Əziz dostlar, biz güman edirik ki, verilişimizin bugünkü qonağı sizin ürəyinizcə oldu və fotoqrafiyanın kinoda rolundan xəbərdar oldunuz. Bugünlük bu qədər. Sağ olun. Növbəti fotoqlubda görüşənədək.